Qənimət bəy, əvvəla mən düşünürəm ki, bu məsələdə Azərbaycan hakimiyyətinin konseptual səhvi var. Bilirsiniz, mən və mənimlə bir düşərgədə olan dostlarım hesab eləyirik ki, bu gün üçün Azərbaycanın prioriteti olmalıdır Rusiyanın ordusunu Azərbaycandan çıxarmaq, Qarabağdan çıxarmaq. Bu prioritet olmalıdır. Ona görə də biz bir mənalı şəkildə o Brüssel prosesini dəstəkləyirdik ki, indi də dəstəkləyirik. Əsas lazımdır bizə, biz Azərbaycanla Ermənistan arasında bir sülh sazişinə nail olaq. Orada Qarabağa hər hansı bir status tanınmadan Azərbaycanın ərazi bütövlüyü Ermənistan tərəfindən tanınsın. Biz bu sülh sazişinə istinad edib Ermənistanla münasibətləri normallaşdırıb Rusiyanın o dırnaqarası sülh məramlarını regiondan çıxaraq. Sonra artıq Ermənistanla və Qarabağda yaşayan erməni vətəndaşlarımızla biz qalan problemlərimizi həll eləyə bilərik. Bizim konseptual yanaşmamız budur. Bizim üçün prioritet Rusiyanın bu günə qədər 30 ildə bu müharibənin bitməsinə imkan verməyən, daim ara qarışdıran, daim bu tonqala əlavə odun atan Rusiyanın regiondan çıxarılması və ondan sonra artıq digər məsələlərin həll olunması ilə bağlıdır. Azərbaycan hakimiyyəti isə Rusiyanın burada qalması şərti ilə Qarabağda hansısa xırda addımlar əldə eləmək istəyir ki, ictimai rəyi manipulyasiya eləsin ki, baxmayın, biz indi burada Rusiya qalsa da nələrsə əldə eləyirik. Biz hansısa bir irəliləyişlərə nail oluruq. Məqsədləri problemin köklü həlli deyil, hansısa PR üçün material əldə eləməkdir. Rusiya qalsın burada. Putin Azərbaycan hakimiyyətindən razı qalsın, münaqişə də bir mənalı olaraq həll olunmasın, heç Qarabağlılar da o regiona qayıtmasın, amma vaxt aşırı ildə 1-2 dəfə xırda jestlər olsun. Məsələn, bizim ekoloqların bir dəstəsi gedib hansısa mədəni baxa bilsinlər. Növbəti dəfə bizim hansısa, nə bilim, bir statistika komitəmizin, hansısa bir komitəmizin rəhbərliyi sülh məramlarının müşahidəti ilə gedib Xankəndindən dolaşıb gələ bilsin. Bu bizə bəs eləyir Azərbaycan hökumətinə. Bu məhz eləyir ki, PR olsun. Onlar bir mənalı şəkildə problemin köklü və uzun müddətli həllini yox, məhz hansısa daxili auditoriyanı sakitləşdirmək üçün xırda halları seçiblər. Konseptual olaraq burada birinci yanlış bundan ibarətdir. Yəni, Rusiyanın buradan, regiondan çıxarılmasına səy göstərilmir. Bu birinci məsələ. Və hələ bu konseptual səhvə görə Azərbaycan hakimiyyəti bu məsələdə də yanlış üsul vasitəsi işdir. Bizim tələbimiz nədir? Biz tələb eləyirik ki, Qarabağın hələ də o Rusiya ordusunun nəzarətində olan hissəsində, separatçıların meydan suladığı hissəsində Azərbaycan qanunları işləsin. İndi onu biraz qorxa-qorxa deyirlər, ekoloqlar ora gedə bilsin. Niyə təkcə ekoloqlar? Bütün dövlət idarələri gedə bilməlidir ora. Azərbaycan qanunları orada işləməlidir. Azərbaycanın pul vahidi işləməlidir. Azərbaycanın kömrüyü olmalıdır orada və s. Amma bunu oradakı əsgər həll eləyirmi? Oradakı, tutaq ki, həmin o erməni separatçılarının yola düzdükləri polismi həll eləyir? Bu məsələ harada həll olunmalıdır? Bu məsələ həll olunmalıdır həmin o Qarabağa dəvət olunub, gətirilmiş sülh məramlıların dırnaqarası rəhbərliyi ilə. Bu məsələni kim danışmalıdır? Azərbaycanın dövlət başçısı İlham Əliyev Putinlə danışmalıdır. Deməlidir ki, gəlmişsiniz bizim torpaqlarımıza, mənim imzamla gəlmişsiniz, heç parlamentində razılığı yoxdur. Azərbaycan qanunları o ərazidə də işləməlidir. Əks təqdirdə Azərbaycan ümumiyyətlə həmin o dırnaqarası sülh məramlardan imtina eləyə bilər. Bu məsələ danışılmalıdır İlham Əliyevlə Putinin arasında, Ceyhun Bayramovla Lavrovun arasında. Bu məsələ ekoaktivistlərlə oradakı o dırnaqarası sülh məramlı leytinantın arasında, hətta olsun generalın arasında həll olunan məsələ deyil. Biz özümüzü niyə görə belə sadəlövh aparmalıyıq ki, güya ki, oradakı həmin o 2000 nəfərə qədər olan, əslində olsun 5-6 min nəfərlik dırnaqarası sülh məramların komandanı həll eləyə bilər ki, Azərbaycan qanunları orada işləsin, işləməsin. Azərbaycanın dövlət orqanlarının rəsmləri o ərazilərə gedə bilsinlər, yoxsa gedə bilməsinlər. Onu Volkov həll eləyə bilərmi? Xeyr. Onu ekoaktivist Volkovdan ala bilərmi? Xeyr. Bəs necə olmalıdır bu məsələ? Danışılmalıdır dövlət başçısı səviyyəsində. Nəyə görə danışa bilmir?
Ne yaxşı, bəs Macron haqqında hər şeyə deyə bilir. Putin'dən də tələblərini irəli sürsün. Açıq danışsın. Necə Macron haqqında danışır, eləcə də Putin haqqında danışsın. Tələb eləsin, haqqımızı tələb eləsin. Azərbaycan cəmiyyəti də desin, aha, bu milli maraqlarımızdan çıxış eləyir. Ey, yox, biz də bu daxili bütün fikir ayrılıqlarını, bizə qarşı olan bütün o repressiya və haqsızlıqları da bir müddət göz ardı eləyək və deyək ki, artıq Azərbaycanın hakimiyyəti milli mövqelərdən çıxış eləyir. Biz də həmin o sülməramların çıxarılması və yaxud çıxarılana qədər Azərbaycan qanunlarına əməl etməsi ilə bağlı tələbləri Azərbaycan hökuməti irəli sürərsə, biz də o tələblərin arxasında varıq. Onlar Azərbaycanın bütöv bir mövqeyi. Bu məsələ həll olunmalıdır. Yox, əgər bunu da eləyə bilmirsə, Putin Macron deyil, demokrat deyil, Macrona hər şey demək olar, Putinə biraz risklidir bunları demək düşünürsə İlham Əliyev, o zaman heç olmasa xalqın əl qolunu açsın, xalq etiraz eləsin. O yolu bağlayırmış kimi təəssürat yaradıb dünyada haqlı ikən haqsız duruma düşməkdəndirsə, biz təsəvvür eləyin ki, məsələn, alternativ necə hərəkət eləyə bilərdik? Bakı şəhərində heç özü də hökumətin bunu təşkilləməsinə ehtiyac yoxdur ki, sadəcə cəmiyyətə azadlıq versəydi, biz özümüz, məsələn, müxalifət, vətəndaş cəmiyyəti, Azərbaycan vətəndaşları Bakı şəhərində 50 minlik, 100 minlik, 100 minlərlik aksiyalar təşkil eləyib, Qarabağdakı sülh məramlarının, Rusiya sülh məramlarının çıxmasını tələb eləyə bilərdik. O zaman nə olardı? O zaman dünyanın gündəminə gələrdi bu, Azərbaycanın Rusiyaya, imperialist Rusiyaya etirazı kimi oradan biz dəstək alardıq və Rusiya hakimiyyəti də qorxuya düşərdi, tez çalışardı İlham Əliyevlə kontakt yaratsın və desin ki, o xalqı sakitləşdirin. Yaxşı, biz hansısa filan-filan hüquqları sizə tanıyarıq. Özləri xahiş eləyərdilər ki, o eko aktivistləriniz də, mütəxəssisləriniz də gəlsin, hansı mədəni istəyirsə gəlsin, yoxlasın. Amma o hansı halda olardı? Bakıda 50 min, 100 min, 100 minlərlə insan Rusiyanın işğalçı ordusunu Azərbaycanda və Qarabağda görmək istəmirik şuarı ilə miting keçirsəydi. İlham Əliyev niyə buna imkan vermir? Bu deyilmi çarə? Əgər biz bunu eləsəydik, nə beynəlxalq aləmdən, həmin o Xankəndi və ətrafında yaşayan 30-40 min erməninin cuya blokadaya alınması ilə bağlı hansısa bir qınaq da eşitməzdik. Həm də əksinə Rusiyanın regiondakı imperiya siyasətinə etiraz edən qüvvə kimi dünyanın rəğbətini qazanardıq. Rusiya da daha yaxşı hesablaşardı o zaman Azərbaycan hakimiyyəti ilə. Hətta Azərbaycan xalqının bu imkanlarından İstifadə eləyərdi Azərbaycan hökuməti, özünün hansısa gündəliyini qəbul etdirərdi Rusiyaya. Amma bunu da eləməyib. Və nəhayət, nəyə görə Azərbaycan hakimiyyəti bu aksiyada qarşıya qoyduğu məqsədə nail ola bilmir? Azərbaycan hakimiyyəti öz aləmində güya yumşaq gücdən istifadə edib. Deməli, bu PR məqsədi ilə bunu da istifadə edirlər. Azərbaycan hakimiyyəti İlham Əliyev ətrafına deməli, bir çox xarici təhsilli, etiraf eləyək ki, aralarında həqiqətən yaxşı təhsil olan adamlar da var. Dünyadan baş çıxaran müəyyən adamlar cəlb eləyib. Amma o adamların heç birinin təşəbbüs azadlığı yoxdur. Onlar indi bəzi konspektlər hazırlayırlar. Güya bu dünya praktikasını Azərbaycanın bu orta əsrlərdən qalma hakimiyyətinə başa salırlar ki, dünyada bir sıra məsələlər yumşaq gücünə həll olunur. Biz də bu yumşaq gücdən istifadə eləyək. Amma demokrat olmadıqlarına görə, bu işin fəlsəfəsini başa düşmürlər. Bu işin fəlsəfəsi ondan ibarətdir ki, o yumşaq güc deyilən onun hamısı doğrudan da vətəndaş cəmiyyətindən gəlməlidir. O ancaq hökumətin əlində olmalı deyil. Və bunu həyata keçirə bilməkdən ötürü dünyada bir zəmin yaratmaq lazımdır. Altyapı, zəmin yaratmaq lazımdır. Nə deməkdir bu? Əgər bizim eko aktivistlərin mübarizəsindən gedirsə, onlar qabağa çıxarılırsa, doğrudan da həqiqətən də eko aktivistlərdən söhbət getməlidir. Onların dünyada tərəfdaşları olmalıdır. Onlar indiyə qədər də, misal üçün, İlham Əliyevin ailəsinə məxsus olan Azərbaycandakı digər qızıl yataqlarında indiyə qədər inspeksiya eləmiş doğrudan da ekologlar olmalıydılar. Hesabatlar hazırlayıb dünyanın ekoloji təşkilatlarına göndərmiş nüfuzlu ekologlar olmalıydılar və o zaman onların səsi bugün yaxşı eşitdilərdi. Yaxud məsələn, bu günlərdə gördünüz Meydan TV-nin, Toplum TV-nin, başqa müstəqil mətbuatın nümayəndələrinin, deməli, həmin o aksiyalara işıqlandırmaq üçün gedən müxbirlərini saxladılar, göndərdilər Bakıya.
Yaxşı, sizin hökumət mətbuatını axı sayan yoxdur. Sizin hökumət mətbuatını necə Rusiya mətbuatı kimi təbliğat resursu sayır bütün dünya. Dünyada media ilə bağlı vəziyyəti sərhədsiz reportyorlar müəyyənləşdirir və o da bizi həmişə dünyanın ən gerdə qalmış 10-15 ölkəsindən biri kimi təqdim edir, haqlı olaraq. Azərbaycanda müstəqil mətbuatın məhv edildiyini deyir. Və sən hökumətin mediyası ilə orada obyektiv işıqlandırmaya nail ola bilməzsən. Sənin deməli tərəfdaşların olmalı idi. Həqiqətən də azad media bunu işıqlandırmalı idi. Məsələn, bir anlıq düşünün ki, hökumət mediyası yox, hökumət mediyası yox. Həmin orada həqiqətən də gerçək vətəndaş cəmiyyətinin nümayəndələri, dünyada tərəfdaşları olan, tanınan vətəndaş cəmiyyətinin nümayəndələri hansısa bir aksiya keçirirlər və onu da işıqlandırır. Azadlıq radiosunu, Meydan TV-nin, Toplum TV-nin, Turan İnformasiya Agentliyinin, BBC-nin və s. müxbirləri. Onda necə olardı algı? Yaxud başqa bir məsələyə gələk. Əgər yumşaq gücdən istifadə eləmək barədə düşüncən varsa, sən dünya siyasətindən də biraz təsəvvürün olmalıdır. Sən dünyada hansı təəssüratı yaratmaq istəyirsənsə, onun üçün sənin tərəfdaşların olmalıdır. Ax, sənin tərəfdaşın qalmayıb. Hamı ilə savaş içindəsən. Azad mətbuatın təmsilçiləri ilə savaş içindəsən. Onlar vaxtaşırı müraciət edirlər, filan jurnalisti azad eləyin, eləmirəm. Filan qəzeti açın, açmıram. İnternetdən senzuranı götürün, götürmürəm. Siz kimsiz? Siz kimsizsə, indi onlar da sizi eşitmirlər. Dünyanın böyük bir sektor var. Qeyri-hökumət təşkilatları insan hüquqları ilə məşğullar. Onların sözü hər yerdə önəmlidir. Freedom House-un, Human Rights Watch-un, Amnesty International və çox saylı beynəlxalq hüquq müdafiə təşkilatları var. Onlar mübahisəli məsələlərdə bir qayda olaraq hökumətlər arasında arbitr kimi çıxış eləyir. Onların ekspertlərinin mövqeyi dünya ictimai rəyi üçün həll edicidir. Onların hamısını Azərbaycandan qovub çıxardıb Azərbaycan hökuməti. Onların Azərbaycana gəlişinə də imkan verilir. Onların hamısını elan edib bərbaşdan ermənipərəst, anti-Azərbaycan və s. Burada da deməli alınmadı. Dünyanın nüfuzlu kütləvi informasiya vasitələri var. Dünyanın gündəmi belə formalaşır. Dünyanın gündəmi beynəlxalq ictimai rəyin formalaşmasında həmin o nüfuzlu kütləvi informasiya vasitələrinin rolu var. Amma onların hansı məlumatları alır Azərbaycandan? Həbslər haqqında, polis zorakılığı haqqında, işgəncə haqqında, mətbuatın susturulması haqqında, işgəncə ilə onlarla adamın bir cinayət işində, tərtər işində öldürülməsi haqqında. Onlar əlbəttə ki, Azərbaycan hakimiyyətinin PR kampaniyalarına dəstək verməyəcəklər. Dünya ictimai rəyi parlamentarilər üzərindən aparılır. Dünyanın hər yerində parlament nümayəndələri, nümayəndəli orqanlar məhz. Çünki hökumət üzvləri, icra strukturları bir qayda olaraq daha diplomatik davranırlar. Amma ictimai rəyli işləyən parlamentarilərdir dünyanın hər yerində. Avropa qitəsindən söhbət gedirsə, Avropa parlamentinin, Avropa şurasının deputatlarından söhbət getməlidir. Onlar bizi necə tanıyırlar? Avropa şurası yeganə dövlət ki, məhz Azərbaycandakı korrupsiya piramidası ilə bağlı ayrıca qətnamə qəbul edib. Azərbaycan hökumətinin rəsmilərinin, bir çoxunun, hakimiyyətin rəsmilərinin Avropa şurasına girişinə uzun müddətli qadağalar qoyub. Avropa parlamentinin, Avropa Birliyinin parlamentinin neçə qətnaməsi var Azərbaycanla bağlı? Siyasi məhbusların azadlığını tələb eləyirlər, sərbəst toplaşma azadlığı tələb eləyirlər, çoxsaylı azadlıqlar tələb eləyirlər Azərbaycandan. O adamlar Azərbaycan hakimiyyətinin repressiv mahiyyətini bilir deyə, hətta hansısa məsələdə nəzəri cəhətdən Azərbaycan hakimiyyəti haqlı olsa da, onlar tərəfindən dəstək gəlmir. Ona görə də bizim o yumşaq gücdən dünya miqyasında istifadəmiz alınmır, o nəticəni vermir. Ona görə də, əziz sənmətənlər, bu sual mənə imkan verir ki, sizə də, hakimiyyətə də bir müraciəti ünvanlayayım. Artıq proseslər elə gedir ki, Qarabağla bağlı nizama salmanın sonrakı mərhələsi Azərbaycanın demokratikləşməsindən asılı olacaq. Baxın, deməli Ermənistan tərəfinə bir ara ki, cəmaatın başını xarab eləmişdilər ki, gedəcəyik, nə bilim, Zəngəzuru alacaq, İravanı alacaq, Göyçəni alacaq, nə inəyəcəyik, o alınmadı. Alına da bilməzdi zaten. Amma indi Azərbaycan hakimiyyəti də bu barədə danışmır. Bir soruşun ki, niyə danışmırlar, nə oldu? Bəs deyirlər, zorla alacaq. Çünki Avropa Birliyi gətirdi orada müşahidəçilərini təyin elədi. BMT-də bütün böyük dövlətlər açıq anons elədilər ki, heç bir dövlətin ərazi bütövlüyü pozula bilməz. Və Azərbaycan hakimiyyəti başa düşdü ki, aha, Ermənistan tərəfə zorla keçmək artıq alınmayacaq.
Bəs Qarabağın içində orada da Rusiya var və Rusiya Qarabağdakı separatizmi Cənubi Qafqazda qalmanın şərti kimi sayır. Ona görə Rusiya da Cənubi Qafqazı itirməmək üçün Qarabağda bizim böyük miqyaslı hərbi əməliyyatlara imkan verməz. Hansısa təpə, yüksəklik, belə şeylər ola bilər. Amma geniş mənada orada da artıq hərbi əməliyyatlar mümkün olmayacaq. Bəs nə olacaq? Bundan belə artıq deməli məsələlər həll olunacaq diplomatiya ilə. Bundan sonra artıq diplomatiyada uğur qazanmaq üçün dünya ictimai rəyinin uğurunu qazanmaq lazımdır, dəstəyini qazanmaq lazımdır. Azərbaycan demokratikləşməlidir. Əgər biz oradakı o 30, 40, 50 minlik erməni əhalinin reinteqrasiyasını istəyiriksə Azərbaycana, deyirik ki, onlara da öz vətəndaşımız kimi baxacaq, ilk növbədə Azərbaycan vətəndaşlarına hörmət qoymağa alışmalıyıq. Azərbaycanın bu 9 milyon 970 min nəfərinə hörmət qoymaq lazımdır ki, sonra dünyaya deyəsən ki, o qalan 30 min nəfərə də hörmət qoyacaq. Amma sən burada əhalinin mütləq əksəriyyətini demək olar ki, işğal rejimində saxlayırsansa, bütün fundamental hüquqlardan məhrum eləmisənsə, artıq hərbi əməliyyatların da yolu qapanıbsa, o zaman çox təəssüf ki, mən bunu yana-yana həyəcan siqnalı ilə deyirəm. Biz deməli həmin nə yumşaq güclərin istifadə edə biləcəyik, nə diplomatiya bizim xeyrimiz olacaq. Çünki bu işlərin arxasında artıq demokratik cəmiyyət durmalıdır. Biz dünyanı o zaman inandıra bilərik ki, hər hansı bir xüsusi status, beynəlxalq garantiya, Rusiya sülh məramları olmadan biz Qarabağda yaşayan 30-40 min nəfər erməniyə də özümüzün vətəndaşımız kimi baxacaq, onların reinteqrasiyasına nail olacaq, onları incitməyəcəyik. O zaman biz buna nail ola bilərik ki, bütün yerdə qalan Azərbaycanda biz hüququn aliliyini təmin eləyək. Rejim özündə əleyhdarlarına qarşı repressiyalardan imtina eləsin. Desin ki, bəli, məni hakimiyyətdən salmaq üçün, demokratik yolla, seçki yolu ilə məni məğlub etmək üçün çalışan siyasi qüvvələrlə də mənim işim yoxdur. O cümlədən Azərbaycanda yaşayan bütün xalqların nümayəndələrlə işim yoxdur. Bu sizin üçün əlavə təminatdır ki, Qarabağ erməniləri ilə də işim olmayacaq. Çox təəssüf ki, Azərbaycan hakimiyyəti bu sadə gerçəkləri dərk eləmir.